Evləq sakini həyat yoldaşını və qonşuluqda yaşayan yaxın qohumunu gülləliyib. Hadisə rayonun Hacışəlli kəndində baş verib. Kənd sakini 47 yaşlı Mehdi Qarayev, həyat yoldaşı 45 yaşlı Elnara Qarayevanı şəxsi münasibətlər zəmininə yaranan mübahisə zamanı ov tüfəngi ilə gülləliyərək qətliyyətə yetirib. Mehdi Qarayev daha sonra qohumu 63 yaşlı İldırım Qarayevəd atəş açaraq onu yaralayıb qara nahiyəsindən güləy yarası alın, yaralı xəstəxanaya yerləşdirilib. Hadisənin törədən Mehdi Qarayev saxlanıb, faktla bağlı Yevlaq şəhər prokurorluğunda cinayət işi açılıb.